Salam, değerli Sün TV izleyicileri, sizinle ben siyasi blogger Orxan Ağayev'de. Bugünleri Abşeron'un icra başçısı İradə Gülməmmədova haqqında danışacağıq. Bu Gülməmmədova Mehdiabad'da şəhid lövhələrini çıxartdırmağa əmir verib. Bəli, İradə Gülməmmədova, sən o qadın deyilsən ki, Sumqayıtın icra başçısı ilə cikkildəşirsən. Hə? Səni məgər o gətirməyib o vəzifəyə? Ay şərəfsiz, ay qanı pozuq, ay mən deyən, ay qanında Azərbaycanın qanı axmayan sənin evladın gedib cəbhədə vuruşub? Xeyr. Yoxsa başqa məmurların, ya deputatların, ya nazirlərin, ya siz dırnaq arası prezidentin evladı gedib vuruşub ön cəbhədə? Xeyr, vuruşmayıb. Nəyə görə o şəhidlərin sən lövhələrini götürdürməli idin? Hə? Get qanlı DNK elətdir, gör elə sən Azərbaycanlısan mı? Xeyr. Sənin kimi fahişələr bu günləri Azərbaycan xalqının başındadır və bir nömrəli Azərbaycan xalqına xəyanət edirsiniz. Sənin kimi ləçərlər, sənin kimi fahişələr, sənin kimi nə bilmək qanı pozuqlar. A, sən haranın zibilisən ki, bizim şəhidlərimizi bu torpağın uğrunda gedən, canlı fəda verən evladların şəhidlik lövhələrini çıxartdırırsan. Sənə kim bu tapşırığı verib? Təbii ki, yenə də YAP hakimiyyəti, yenə də İlham Əliyev rejimi gəlir, çıxır ortaya. İlham Əliyev kordur, bəlkə. İlham Əliyev bunu görmürsə, daha onda o kürsüdə niyə oturub? Niyə görə bu iradə kimi cındırlar, tirəpqalar, soskalar, ağızlarından hamilə qalanlar nəyə görə şəhidlərin lövhələrini çıxartdırmalılar Mehdiabadda? Hə? Sual edirəm, YAP hakimiyyəti hamınıza. Nəyə görə bu iradə kimi ləçərlər hələ də öz vəzifəsini icra eləməkdədir? Nəyə görə Azərbaycan hakimiyyəti həmən bu iradə fahişəsinə ölçü götürmür? Nəyə görə dərhal işindən azad edilmir? Hə? Nəyə görə də? Məgər az mı Mehdiabadda şəhid var? Hə? Görmüsünüz də, yəni hamı görüb o şəhidlərin lövhəsini. Bunun kimi ləçərlər, qancıqlar, ağzından hamilə qalanlar gedib həmən o şəhidlərin lövhəsini əmir verir ki, çıxardın. Bu oğraşlar biz deyəndə ki, ermənidirlər, bizi qınayırlar. Baxın, trollar. Bax, sizin kimi ermənilərdir, bax bunlar. Şəhidlərimizə hörmətsizlik eləyənlərdir. Siz də ağzınızdan hamilə qalanlardansınız. Bu hakimiyyət kimi. Ona görə də əziz Azərbaycanlılar, ayılın, ayılın. Çünki biz məhvə doğru gedirik. Azərbaycan artıq Rusiyanın əsarəti altındadır. Dağlıq Qarabağ deyilən bir şey yoxdur. Qarabağı artıq Rusiya zəbt edib. Loru dildə desək, İlham Əliyev Rusiyaya verdi, Rusiyada ermənilərə hədiyə elədi Qarabağı. Bax, hayf o şəhidlərdən, hayf o qazilərdən ki, bu döyüşlərdə öz canlarını qoydular, öz gözlərini kör elədilər və əllərini, ayaqlarını itirdilər. Bu hakimiyyət üçün deyməzdi və büyümlərdə xalq susursa, bu xalq üçün də deyməz. Əgər xalq öz şəhidinə hörmət qoymursa, öz qazisinə hörmət qoymursa, çöllərə axışmırsa ki, ay şərəfsiz rejim, sən mənim evladlarımı aparıb orada şəhid elədin. Sən mənim qazilərimi gözsüz qoydun, əlsiz qoydun, ayaqsız qoydun. Bugünlərdə iradə kimi ağzından hamilələr gəlib mənim şəhidimin lövhənisini söktürəcəklər. Hə? Bax, biz bir millət kimi məhv olmalıyıq. Ona görə də ayılın. Nə qədər ki yatacaqsınız, başımıza o qədər qapazlar deyəcək ki, bir də görəcəyik ki, o qapazın biri artıq bizə Rusiya tərəfindən deyir. Ayılın ki, Rusun köləsi olmayın. Bu rejim ermənilərdən törəmələrdir və bu rejim məhv olmalıdır və Azərbaycanda demokratiya qurulmalıdır. Ayılın ki, axırımız çox pis olmasın. Ona görə də bu videonu izləyin, paylaşın və daha çox bəyənin ki, daha ön cərgələrə çıxsın, bu iradə kimi fahişələri bütün Azərbaycan xalqı tanısın. Təşəkkür edirəm. Sağ olun.